Kardeşe canını kurban eyleyen, kardeş yokluğuyla fəğan eyleyen, gözünün yaşını leysan eyleyen, həsrətə dözməyən şəhid bacısı. Kardeş həsrətiylə odlanıb yanan, gecələr yatmayıb yuxusuz qalan, kardeşin yolunu gözləyir hər an, həsrətlə gözləyən şəhid bacısı. Ağlayıb gözündən tökür göz yaşın, gedib qucaqlayır qarabaş daşın, ağlaya ağlaya şəhid qardaşın, otağım bəzəyən şəhid bacısı, otağım bəzəyən şəhid bacısı.